Ya Allah. Selam aleyküm. Necesiniz Cihan Bey? Bütün medya sizden danışıyor. Ve jurnalistlere ben yoruldum cevap vermekten telefonlarına. Dedim bir başa özünüz bu meseleye tam olarak teferruatla aydınlık getirin ki sonra bir sözler demesinler. Kemerinizi de takalım. Bəli, bəli, bəli. Kemeri takım sonra diğerler ve için. Bize söyleyin sizin restoranınızda neler baş verir? Ne var edeceğim? Medyada birçok haberler yayılıb ki Sumqayıt şəhərində yerləşən Salami restoranında toy keçirilib və həm qonaqlar, həm məkan sahibi olaraq siz və administrator cərmələniblər. Yox, bir söz sən mənim yanımdasan. Bəli, bəli. Əzizlər, mən dur açıqlama yəni gətirim ki mən bu işi bilirsiniz ki yəni bu işi qurmaq, restoran işi bir var çətin, bir var ağır işdir. İnsan evində 4-5 nəfər salat hazırlayar, nəsə edir, onu qarşılamaq, yola salmaqda problem olur. Amma restoran işi elədir ki, hər gün başqa-başqa ailələr, başqa xasiyyətli insanlar, bəli. Özü də hamımız bilirsiniz ki, hələ mən içki İçki verilmir, bəli, heç bir məkanda içki verilmir. Xoşum gəlmir də, qardaş, mən də içmişəm, ev vaxtında, mən demirəm. Amma içmişəm, görürüm ki, içki elədir ki, gəlin, biz danışaq. İçki olanda baxış başqa olur. Tamam, gözüm də baxışı başqa olur, onu görə mən istəmirəm də. Bu bir ixtiyar olaraq baş verildi, yəni o şəxslədən asıl deyil. Mən o işi bilirsiniz ki, mən, yəni sən də bilirsin ki, Sumqayıt şəhərində olan parkın içində yerləşən, mən o Salami restoranını əziyyətlə aşbazları tap onu elə bunu elə bəli günlərinə çiçəklərinə qədər siz də bilirsiniz da orada qalıb qonaqları qarşılayıram salam verirəm şəkil çəkdirirlər amma mən yəni banket işinə bax onu yaz bunu yaz onu eləmərəm ki orada orada heyət var işçi heyəti var Orxan adında administrator var o da yəni mən inanmıram ki ona toy deyələr mən nə bilim xəbərim olmasın toy adı ilə eləsinlər. İndiki bilirsiniz ki insanlar yəni restoranlar işləyir deyənə şükür. Yəni 20 nəfər, 30 nəfər, bəli. 10 nəfər. Və mən dəqiq bilirəm ki bir masada 30-20 nəfər yox. Yəni, mən dəqiq bilirəm ki həmin gün o məkanda 80 nəfər qonaq olub və 80 nəfərin 12 nəfəri tamam başqa ailələr olub. Ay can, ay sağ ol. Mən bunu yəni fakt bilirəm. Ona görə də mən ona cavabdı deyiləm. Yəni orada hər baş verən banketi bilə bilməzsə orada kimlər olur, orada nələr baş verir. Ona cavabdı deyiləm. Cavabdı şəxs var idi. Düzdür. Mən cərimə ödədiniz. Dövlət işçilərinə təşəkkür eləyirəm. Nəyə görə? Ki nəyə görə təşəkkür eləyirəm? Nəyə görə? Yəni məni başqa bir restoranlardan ayırmadılar. Tək məni cərimələməliblər. Yani tek ben değilim burada. Bu... Sadece siz popüler olduğunuz için. O, başka şeyler var onu sadalayacağım. Tek ben değilim yani ben burada neyse eliyim, cərimə verim ki durum ses gül salım ki. Bəli. Yani ay beni yok yok. Beni başka yerden vururlar onu diyelim. Aha. Ama teşekkür ederim ki devlet işçilerine medeni surette çağırdılar. Yani ve sizin besbeyle karşıladılar. Bəli, çok teşekkür ederim. Neyse görüyor. Əmim oğlu yok orada dayım oğlu yok deyim ki neyse göre tərif edeyim ki mesela elə işçi de dostum yok deyim açığı size deyim. Tek Allah'dır benim dostum bir de yanımda ki uşağlı. Allah sizi korusun. Allah sizi sıxanlar kimdir ki? Geldim deyim. Geldim baktım ve dediler ki böyle böyle hemen o menajeri çağırdılar administratoru dediler böyle dedi ki bəli olub. Ha, bəs, ama biz bilməmişik o toydu. Çünkü orada gəlin Bəyzad belə söhbəti olmadı o için. Bəli, kadrlarda da görsən ki, orada Bəyzadda biçerini paltar var ki, adi insan biçerini paltar giyinir. Səhv salırıq, başa düşürsün. Mən deyə bil, görmədiyim şeyi, bilmədiyim şey haqqında bu qədər şey eləyə bilmərəm. Ama mənə dedilər ki, bəs belə, yenə məsafə olmaq şərti ilə belə, spirt da olub, yəni masada, ama bağlı yerdə, yəni belə, cərimə ödədim 5100 manat. 5001 manat. Ödədim. Borc aldınız ödədiniz. Yoxsa necə oldu bu? Necə baş verdi? Həmin günü pulum yox idi. Yox idi. Oradan pulum yoxdu nəyə görə? Əzizlərim, cəmaət deyir bəs pulu yoxdu necə restoran işləri? Sizə də ruzi versin, mənə də. İş qazanmaq, pul qazanmaqsın birinci iş görmək lazımdır. Hələ mən iş görürəm, iş qururam.
Bəli, hələ şükür eləyirəm ki, ora gələn insanlar, ailələr bir məni öpür, qucaqlayırlar, razıdırlar. Şükür eləyirəm ki, nə qədər ofisiant evinə çörək aparır. Mən vasitəçi insanam. Mənim başıma yığılırlar, sənə qurban. Bəli. Və mən dəfələrlə şahid olmuşam, siz səhnədə gözünüzlə. Amma gözümlə görürəm ki, kimlər necə, nə, nə. Yəni hələ mən bunu çəkdim. İnşallah rayondan gəlirlər ya ora. Hə, mən də qazanaram. Mən də bir söz demirəm. Amma gəlib birinci bir ay deyil obyekt açılıb. Yəni orada əziyyət çəkirəm durmaqma. Bax çəkic, bax görürsən. Bax, qurban olum Allaha. Yəni bu mənim əziyyətim, özüm bilərəm. Şükür eləyirəm. Amma qoy bir qazanım, mən də qazanım. Ondan sonra. Qoy əziyyətimi dəyərləndirsin Allah. Mən bunu deyirəm, qazanım deyəndə. İnsanlar yazırlar və elə bilirlər ki, bu restoranların hər ikisi sizin şəxsi mülkünüzdür. Yox, ay qardaş. Deyirlər ki, tamam, mən Novxanıda yerləşən Bayniyam Salami. Mən səhrada deyiləm ki, tək mənim işlədim obyekt orada problem olsun. Məndən başqa bilirsiniz nə qədər burada restoran var? Nə qədər restoran var bilirsiniz? Məndən bu restoran da mənim deyil. Tamam, başqa bir insanın icarə götürüb. Bizim dostumuz onda problem yaranmışdı. Dedin ya, gəldim girdim həyətinə. Hamı da o restoranı tanıyırdı, Turaneli. Bəli. İşləmirdi obyekt o qədər də. Mən də gəldim, nəyəsə görüyor. Dedim ki, əgər belə-belə eləsək, ailəvi, bu şərtlə içki verməsək, verməsiniz içki, mən arxasında dura bilərəm bu restoranın. İçki versiniz, mən ne deyim? Mən demirəm, tam mən müsəlmanam, mən belə bir... Qardaş, mən içki içən adamdan danışa bilmirəm. Ona görə də dedilər, yarı belə, yarı belə, biraz əziyyət çəkdim. Onu indi, Allah o insanları, o ailələri mənə göndərir. Yəni, ora gəlirlər. Bəli. Şükür ki, orada bir problem də yaranmır. Yaşanmır. Bəli. Yaşanmır. Amma mənə problem yaşadanlar kimlərdir? Restoran sahibləri. Aha. Mənə problem yaşatmaq istəyirlər. Məsələn, hansı formada? Nayomnik deyirlər. Nayomnik insanlar göndərirlər. Afçantlar, kimlər, aha, kimlər. De görürsən ki, ora gələn qonaqlarıma yalandan pis baxırlar. Yalanla. Qəsdən. Yəni bunları yox, nə danışır tam lan hamısını ora gələn qonaqlar da görür, mənə deyir və mən özüm görüb həmin ofisantları o işdən ayırıram. Və yaxşı oldu ki, siz orada restoran sahibi kimi və müğənni kimi yalnız səhnəyə çıxmırsınız. Siz qonaqların arasındasınız və hər şeydə nəzarət edirsiniz. Mən ofisant işləmişəm, mən fəhlə işləmişəm, sənə qurban. Mən orada gəlməmişəm kimisə əzməyə. Orada əl-ələ verir, bir iş görək. Sadəcə olaraq yadınızdan çıxartmayın. Hamı necə, mən də elə işləyəcəm. Bax, bunu açıq aşkar deyirəm. Əgər, mən yenə deyirəm, səhrada tək mən deyiləm. Bəli. Yanımdakı obyektdə nəsə varsa, işləyirsə, səs gəlirsə, nəsə, misal üçün, yani, qonaqları varsa, işləyirsə, mən də işləyəcəm. Desələr, misal üçün, qapını bağlı saxlayın, qapını bağlı. Hamı eləsə, mən deyiləm. Bəli, amma dostlar... Desələr, su vermə, su vermə, su vermə. Hamı, hamı necə, mən də elə. Elinlə, həmişə mən bir yerdə palaza bürüb elinlə sürülmüşəm. Ona görə də, əzizlərim, Allah elə mənə, sizə ruzu yetirsin. Elə biz həmişə elə ruzumuzu belə tilpaşlıqla yox, belə gizdin çəkmədən, telefonla çəkmədən gizdin bir-birimizə əl tutaq, qapı döyək, pandemiyadan təzə çıxmışıq, ağlımız başımıza gəlsin. Təşəkkür edirik, minnətdarıq sizə Niyan bəy və buradan da bütün media qurumlarına səslənirik ki, bununla da bu məsələni düşünürəm. Niyə də ödəməyəm? Ya əgər bu düzdürsə, belədirsə, necə yəni? Mən səskür sala bilmərəm, necə yəni? Dövlətin qanunu qanundur. Təşəkkür edirik. Qanun, amma qanundursa, qanunla getdim. Zəhmət olmasa, dövlət işçiləri var ki, elə işçiləri. Onlar da qanunla getsin, qanunla işləsin. Çox xahiş edirəm. Çox xahiş edirəm ki, onlar qanunla işləsin, dövlətin, prezidentin qoyduğu qanunlarla düzgün riayət eləsinlər, düzgün insanlarla danışsınlar. Bitti. Təşəkkür edirik.